Media Təhlil Mərkəzi sentyabrın 12-14-də Azərbaycan-Ermənistan sərhədində baş verən toquşma zamanı Ermənistan tərəfinin məhv edilən hərbi texnikasının və canlı qüvvəsinin sayını açıqlayıb. Mərkəzdən bildirilib ki, Ermənistan tərəfinin 4 radarı, 2 ədəd S-300, 5N-63 radarı, 3 ədəd S-300, 5P-85BG, buraxıcı qurğusu, 2 ədəd S-125 radarı, 1 radioelektron mübarizə vasitəsi JITEL, 14 top və haubitsası, 9 minatan, 32 avtomobil texnikası, 3 KAMAZ, 1 Ural, 1 UAZ, 3 mühəndis texnikası, 1 Zenit raket kompleksi, 35 müxtəlif çaplı atıcı silah, 20 əl qumbarası, 2 optik cihaz, 2 rabitə vasitəsi, 14500 ədəd döyüş sursatı və həmçinin müəyyən istiqamətlərdə hava hücumundan müdafiə sistemi məhv edilib. Məlumatda qeyd olunub ki, qarşı tərəfin 1 briqadasının dislokasiya məntəqəsi 2 ədəd S-300 və 2 ədəd S-125 divizyonlarının atəş mövqeyləri dağıdılıb. Bildirilib ki, toquşmalar zamanı 74 döyüş mövqeyi, 2 minatan atəş mövqeyi, 11 strateji yüksəkliyi nəzarətə götürülüb. Əlavə olaraq Ermənistan tərəfi 450 nəfərə dək canlı qüvvə itirib.